Vincent Van Gogh dahi Holland rəssamı post-impressionizm cəryanının nümayəndəsi dünya təsviri sənətini günə baxanları ilə işıqlandıran sənətkar haqqında növbəti sürətimizdə. Hollandiyada göz açan Vincent Van Gogh ailənin ən ərkən övladı olub. Nadinc olduğundan ailəsi onu hər şeydən məhrum edir. Buna görə də balaca Vincent ünsiyyətdən qaçır, təkliyə çəkilir. Valideynləri onu təhsil almaq üçün internat məktəbinə qoyur. O burada ingilis, alman, fransız dillərini öyrənir. Habilə rəssamlıqdan dərs alsa da təhsilə meyil göstərmir və evlərinə qayıdır. Bir neçə il sonra Van Gogh dayısının sənət əsərləri ticarəti ilə məşğul olan firmasına işə düzəlir və o firmanın Londondakı filialında çalışmağa başlayır. O işlədiyi dövrdə əsl sənət bilicisinə çevrilsə də uğursuz eşqi onun işləmək gücünü əlindən alır. Van Gogh nəinki Londonu bir dəfəlik tərk edir, üstəlik dayısının firmasından ayrılaraq rahib olmaq, həyatını dinə bağlamaq qərarına gəlir. Belçikada din xadimi olan Van Gogh'un möizələri səs-küyə səbəb olduğundan yerli hakimiyyət onu misioner fəaliyyətinə uzaqlaşdırır. Sevgidə, dində bəxti gətirməyən Vincent özünü rəssamlıqda sınayır və bu məqsədə məşhur rəssam Anton Mauvier ilə tanış olur. Mauvier ona rəssamlığın sirrini öyrətsə də sonra Van Gogh onunla da yola getmir. O heç kim, hətta ailəsi tərəfindən qəbul olunmadığıca imtinaların sayını artırırdı. Van Gogh'un yeganə sığınacağı rəssamlıq, bir də qardaşı Teodor olur. Təklikdən əzab çəkən Van Gogh həyatını yalnız rəsimləri ilə rəngləyirdi. O, Fransanın Arı şəhərciyinə köçməklə həyatını dəyişdirir. Üstəlik, rəssam dostu Paul Hogini yanına çağırıb yaradıcılıqla məşğul olur. Lakin bu iki dost da sonradan yola getmir. Beləcə, Van Gogh əvvəldən itirdiyi ruhi tarazlığını tənzimləyə bilmir. O, xəstəxanalarda müalicə olunsa da bir daha özünə gəlmir. Beləcə, həyatını günə baxanlarına bağışlayır. Ömrü boyu cəmi bircə əsərini satan Van Gogh istirabdan, tənhalıqdan rəsimlər yaratsa da hər bir əsərində nəinki mövzu, hətta rənglər belə dilə gəlir. Bəzən ovqatı yüksəldir, bəzən isə kədərləndirir. Çünki Van Gogh yalnız öz rəngləri ilə ünsiyyət qura bilirdi, dərdini rənglər də bölüşürdü. İndi onun rəngləri dünyanın ən məşhur qaleriyalarında Van Gogh haqqında nəğmə oxuyur. Ülviyyə Heydərova, Mədəniyyət Xəbərləri.